Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Qarşıdakı illərdə Azərbaycanda orta aylık əmək haqqının hansı temlə artacağı məlum olub. İqtisadiyyat Nazirliyinin hazırladığı yeni proqnoza əsasən, bu ilin sonunda orta aylık əmək haqqı 930 manat təşkil edəcək. Orta aylık əmək haqqının məbləği gələn il 984 manata, 2025-ci ildə 1038 manata, 2027-ci ilin sonunda isə 1153 manata çatacak. Əmək haqqının artım göstericileri hesablanan zaman ümumi daxil məhsulun nominal həcminin 2023-cü ildəki 120 milyard manatdan 136 milyard manata qədər dövlət büdcəsinin xərclərinin 36,6 milyard manatdan 40 milyard manata qədər artacağı, illik inflyasiyanın isə 9,5%-dən 4,2%-ə qədər azalacağı ehtimalı nəzərə alınıb. Eyni zamanda nəzərə alınıb ki, Azərbaycanın ixrac etdiyi neftin qiyməti 60 dollar olacaq. Əgər qarşıdakı illərdə neftin ixrac qiyməti 60 dollardan çox yüksək olarsa, iqtisadiyyatda yaradılan əlavə dəyərin həcmi daha çox artarsa, eyni zamanda inflyasiya səviyyəsi daha da aşağı düşərsə, o zaman maaşlardakı artım sürəti bir qədər də yüksələcək. Qeyd edək ki, 2023-cü ildə